9 fevral 2023-cü il tarixində Ağdam Muğam Mərkəzində rayon icra hakimiyyətinin dəstəyi Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Azərbaycanın milli qəhrəmanı 1-ci Qarabağ müharibəsi şəhidi Canpolad Yaqubovlu Rızayevə həsr edilmiş və Salnamə Film Studiyası MMC tərəfindən dövlət sifarişi ilə hazırlanmış Canpolad sənədli filminin təqdimat mərasimi keçirildi. Tədbirdə qəhrəmanın ailə üzvləri, Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənov, aparatın əməkdaşları, Yeni Azərbaycan Partiyası Ağdam rayon təşkilatının sədri Mansur Quliyev, filmin rejissoru Elşən Zeynallı, şəhid ailələri, qazilər, qeyri-hökumət təşkilatlarının və rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Mərasim dövlət himninin səsləndirilməsi ilə başlayıb, ölkəmizin ərazi bütövlüyü və suverenliyi uğrunda şəhid olmuş vətən övladlarının, Ulu Öndər Heydər Əliyevin və Türkiyə Respublikasında baş vermiş zəlzələ nəticəsində həyatını itirmiş insanların əziz xatirəsi bir dəqiqəli sükutla yad edildi. Tədbiri giriş sözü ilə rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənov açaraq iştirakçıları salamlamış, Canpolad Rızayevin şərəfli döyüş yolundan şəhid və milli qəhrəman ailələrinə, qazilərə göstərilən dövlət qayğısından bəhs etmişdi. Qəhrəmanın oğlu Canpolad Rızayev çıxış edərək filmin ərsəyə gəlməsində əməyi olanlara və tədbirin təşkilatçılarına minnətdarlığını bildirmişdi. Çıxışlardan sonra sənədli film tədbir iştirakçılarına nümayiş edildi. Qeyd edək ki, Canpolad Yaqubovlu Rızayev 26 fevral 1968-ci ildə Ağdam rayonunun Çuxur Məhlə kəndində anadan olmuşdu. Leytenant rütbəsində tank komandiri kimi 1-ci Qarabağ müharibəsində iştirak etmiş, 26 fevral 1992-ci ildə qəhrəmancasına şəhid olmuşdu. Azərbaycan Respublikası Prezidentinin 7 iyun 1992-ci il tarixli 833 saylı fərmanı ilə Rızayev Canpolad Yaqubovluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdi. Gülnar Ələmdar qızı, Ağdam TV.